Hüseyin askeriye giden de, asker giden de. Asker giden vakti. Kur'an'ı tuttum, Kur'an altından keçdi. Hüseyin ile bir ki bile hayatımız vardı, bile dönende dedim Hüseyin, benimle görüşmürsen, görüşmürsen bəs. Dedim ama geleceğim de, dedim ama geleceğim dedi. Askeriye giden de el həvəsindən girdi ve həvəsindən girdi ki, çok büyük həvəsindən. Hiç biz ona elə düzənməli uzaqlaşıb görüşməkdir. Bil, nəyə tələsirdi bilmirəm, ancaq tələsirdi. Hüseyin əskərlikdə müddət az oldu, 2 ay müddətində oldu. Mən yəni onun əskərliyini elə bir görə bilmədim. O Bakı Dövlət Universitetini oxudu, mən Bakıda oldum. Mən elə bilirəm ki, bu dəqiqədə oğlum Bakıdadır. Mən onu elə bilirəm. Deyirəm, oğlum Bakıdadır, gələcək. Nə vaxtsa da gələcək. Mən onun şəhid olduğuna, yəni bu dəqiqədə inanmıram mən ki, o şəhid olub, şəhid olub. Vətənimin qarşısında üzüm ağ olsun. Hər anaya qismət olmur mənim tək övlad. Şəhid adım ürəyinə bir çıraq olsun. Əziz ana, bunu bil ki, mən yanımdayam. Hərdən bazısı deyir ki, mama deyir, inkar eləmə deyir. Də inkar eləmə deyir. Yəni belə olub, ancaq nə bilim, bilmirəm. Bəlkə də mən onu görmədim, bəlkə də anayam, bilmirəm, deyirəm ki, yox. Bəlkə də ölümünlə razılaşmaq istəmirəm mən. Mən balamın ölümünü qəbul eləmək istəmirəm, ölümünlə razılaşmıram. Bəlkə də buna görədir. Sağ olsun, anadın ürəyinə bir çıraq olsun. Şəhidlər ölməz, ucalar vətən sağ olsun. Başına düşmüşdü. Başından da sonra gətmişdən Muradoğa. 25-26-sından bandı bu prezidentə fərman vermişdim araba. Gətirmişdi Muradoğa çıxıblar orada. Prosta heç kim bir soldat yoldaşını, nə bir cəfə yoldaşını birini görə bilmir. Daha doğrusu bir suluş eləmədi ki, bir yanına gedəsən, vayn mə salat pazarında oğlum görmədim. Nəhəl ne kadar böyle ağır dertte. Burası çözdüysen görebilirsen hepsi kalif gelecek. Nəhəl Allah yerini cennet yerləsin. Onlar hələ gül edir, yenicə açmışlar. Cəsarət çox cəsarətli olan, çox vətənli, devlətini sevən olan idi. Vətən sağ olsun. Bizim de sağ olsun ölümünden sonra vətən uğrunda medalla təltif elədi. Hökuməti bayramımız olsun. Mən yanımdayam. Cənnət sənin ürəyində, mən də ordayam. İstəmirəm anaların gözləri dolsun. Bu axşam sevdiyi istədiyi qız Zəhfurov. Elə bil ki, mən bir sizinə təsir elədim. Deməli, danışdıq qızına, bəlkə də bir saatdan artıq da danışırıq. Sağollaşırıq, ancaq yenə də ad boy vermirik. Bir də danışırıq, sağollaşırıq, yenə ad boy vermirik. Deyirəm, ilahi, qurban olun, buna bax. Elə bil ki, həqiqətən mənim, o deyirlər ki, evladımın Hüseynimin elə bir yarısıdır, həqiqətən. Nə oğluma ad boy verir, sağollaşamırdım. Həmən şey təkrarlandı. Özdə, balam elə bir qız sevmişdi ki, elə bir qız seçmişdi ki, həqiqətən, mənim ürəyimdən olan bir qız idi, həqiqətən. Bura məclisə də gəldi. O qədər ağlayırdı, elə ağlayırdı, elə ağlayırdı. Mən o qızı sakitləşdirə bilmirdim. Amma o qədər sevdi o qızı, o qədər sevdi. Həqiqətən sevləsi qızdır. Bəlkə də kimsə də öz gəlinim olmasa da tərifləyir, ancaq yox. Həqiqətən sevləsi bir qız idi. Arzuları çox idi, çox idi arzuları. O Bakı Dövlət oxuyub qurtarıb müstəntiq olmaq istəyirdi, prokuror olmaq istəyirdi. Arzuları çox idi, çox idi. Vətənə, dövlətinə xidmət eləmək istəyirdi. Arzuları ancaq böyük idi onun. Heyf,
Allah Teala mənim evladım üçün hər bir şeyi vermişdi, hər bir şeyi, hər şey. Yaraşıq mı deyim, gözəllik mi deyim, mərdlik mi deyim, hər bir şey, bacarıq mı deyim, hər şey vermişdi, hər şey vermişdi. Heyf ki, bircə babamın ömrü qısa oldu, heyf, çox heyf. Cənnət sənin ürəyində, mən də oradayam. İstəmirəm anaların gözləri doğsun. Mən ölmədim, şəhid oldum, vətən sağ olsun. Ana adım ürəyinə bir çıraq olsun. Şəhidlər ölməz, ucalar vətən sağ olsun.